Salamlar. Səsim gəlir, okey. Deməli, xoş gördük. Məni axıra saxladığına görə təşkilatçılara təşəkkür edirəm. Çalışacağım ki, sizin üçün faydalı bir kontent formalaşsın bugün. Buradan çox belə xoş. Biz 8 çıxış dinləmişik. Bir-birindən faydalı. Mən lap səhərdən buradayım, bütün çıxışları dinləmişəm. Çox qeydlərim var, çox faydalı çıxışlar olur. Bu kariyera deyəndə həmişə yadıma nə düşür? Mən 6-cı, 7-ci sinifdən bizim nəsildə hamı maşın elektriki olub. Mən də maşın elektrikli kariyerama davam eləmişəm. 6-cı, 7-ci sinifdən işləyəndə gedib əmmin yanında maşın elektrikliyi öyrənirdim. Oradan kariyeram oradan başlayıb, amma korporativ kariyeram Azərbaycan böyük bir şirkətində müşahidə şurasının üzvü olaraq bitib. Daha sonra şirkətlər yaratmışam, o şirkətləri hətta satmışam. Yəni kariyera həmişə deyəndə mən özümdə belə fikirləşirəm ki, kariyera belə bir yoldur, amma siz o yolda nə olacaqsınızsa əvvəl müəyyənləşmir o məsələ. Çox vaxt biz əvvəldə deyirik həkim olacaq, axıra qədər gedib həkim oluruq, amma bu olmalıdırmı, olmalı deyilmi? Bugün əslində biz bu sualın bir cavabını tapmağa çalışacağıq. Adım Xəqani də dediyim kimi, mənə deməli Toğrul zəng vurdu, dedi ki, həyat balansı və iş səmərəliyi haqqında danış. Dedim ki, mən balansa çox da inanmıram, həyat balansına. Dedi, abi, çıx onu denən ki, inanmıram. İndi mən də deyirəm ki, inanmıram, balansa da yoxdur. Görüş burada qutarır yəni ki. 2012-ci il idi, təxminən 2012-ci ildi. Mənim boynumda bir yara əmələ gəldi. Bu yara, fikirləşdim ki, yəqin qısa zamanda həll olacaq və bu yara sağalmamağa başladı. Üstündən bir gün keçdi, iki gün keçdi, 5 gün, 10 gün, 20 gün həkimə getdim, dəri həkimlərinə getdim, çoxlu. Yəni, artıq 2015-ci il idi və bu yara məndən gəlirdi, məndən böyüyürdü. Getmədiyim həkim qalmamışdı, vurmadığım maz qalmamışdı, yəni hər şey eləmişdim. Harada kim gördüm, nə həkim gördüm, gedirdim. Bir gün Frankfurtdan İstanbula gəlirəm, Almaniyadan Bakıya gəlirəm. Yanımda bir adam əyləşdi, Alman vətəndaşı idi. Yəni, belə söhbətləşdik və söhbət əsasında mənə dedi ki, mən dəri həkimiyəm. Dedim, Allah sən getirdim mənə. Dedim ki, bəs, bir dənə buna bax da, burada bəs problem var. Hə, adam baxdı, bir 10 saniyə dedi ki, bu dəri xəstəliyi deyil, getmə ədəbi yoxla. Fikirləşdim ki, əvvəlcə mən nəsə ingiliscəsa düz başa düşmədim falan, indi adam baxmadı. Bir az dəqiqləşdim, gördüm, yox, bu elə deyir ki, getmə ədəbi yoxla, bu dəri xəstəliyi deyil. Gəldim Bakıya, 2-3 gün keçdi üstündən, getdim həkimə, həkim mənə bir dərman yazdı, mədə həkiminə getdim. 80 qəpik idi o, 80 qəpik idi o dərman. O dərmanı bir 5 gün atdım, o yara sağaldı və o yara indiyənə qədər də məndə yoxdur. Bəzən problemlərin səbəbi görünən yerdə deyil. Biz çox vaxt problemləri o görünən yerdə axtarıq deyə məsələni həll eləyə bilmirik. Və indi mən sizə balansı biz niyə səhv yerdə axtarırıq, iş səmərəliliyini niyə səhv yerdə axtarırıq haqqında danışacağım. Bilmirəm bu mövzunu mən nə qədər uğurlu çatdıra biləcəm yoxsa yox, amma sizə inanıram ki, bu mövzunu düzgün qəbul edəcəksiniz. Əvvəlcə gəlin balansa baxaq. Məsələn, biz danışırıq ki, balans qorumalıyıq. Balans deyəndə məşhur fikir nədir? Bir tərəfdə life-dır, bir tərəfdə işdir, bir tərəfdə həyatdır və biz deyirik ki, balansı qorumalıyıq. Balans nə deməkdir? Hər iki tərəfi eyni olan məfhum. Yəni, biz deyirik ki, qardaş, bizim hər iki tərəfimiz eyni olmalıdır. Biz işə də eyni vaxt ayırmalıyıq, ailəyə də eyni vaxt ayırmalıyıq, özümüzün inkişafına da eyni vaxt ayırmalıyıq, dostlara da eyni vaxt ayırmalıyıq və mən gəlib burada deyirəm ki, qardaş, bu mümkün deyil, insan bu balansı qoruya bilməz. Yəni, belə bir balans xülyadır, mümkün deyil həyatda, insan bu balansı qoruya bilsin. O da, insanlar da çıxır, deyir, necə yəni, biz bu haqda nə qədər kitablar var, falan var, bəli, bu kitablar var, çünki kimsə sizə gəlib desə ki, bir dərman var, onu atırsan, bir saat yatırsan, 10 saat yatmağa bərabərdir, hamı o dərmanı axtaracaq, amma o dərman fakt olması riyazi mümkün olmayan hadisədir. Elə də mən balansın, bu balansın olmasına inanmıram, amma niyə inanmıram, bu haqda əsaslandıracaq. Məsələ burasındadır ki, biz həyat tərəfimizdə fokuslananda, deməli, işdə itiririk, iş tərəfimizdə fokuslananda ailədə itiririk. Bəs nə eləmək lazımdır?
Bu haqda, yəni mənim əsas görüşüm budur ki, prioritet müəyyənləşdirmək lazımdır. Yəni sənin üçün prioritet nədir? Həmin dönəm üçün. Siz orada o şeyə fokuslanmaq lazımdır. Amma bu balansı niyə biz bu balans axtarışındayıq? Onun bir dənə belə əsl səbəbinə gəlin baxaq. Mən sizə bunu bariz bir nümunə istəyim. Biz niyə görə balans axtarıq dediyim kimi çox işləyirik, çox əziyyət çəkirik, bütün günü işlə vaxt keçirik və deyirik ki, yox, ailəmə vaxt ayırmalıyam, özümə vaxt ayırmalıyam və s. Yəni nə demək istəyirik? Yəni deyirik ki, bizim work tərəfimiz ağırdır, life tərəfimiz yüngüldür və bu balansdır, deyir, qardaş, mən balans axtarım. Hə? Yaxşı, bu balans axtarmaqdırsa, gəlin biz tərsinə bir məntiq yürüdək, tərsinə bir hipotez yürüdək. Bir adam düşünün ki, bu adam 6 gün evdədir, özünə vaxt ayırır, şəxsi inkişafına vaxt ayırır, cəmi bir gün işləyir. Bir gün işləyir. Yəni, bu adamın da tərsinədir, yəni life tərəfi, yəni o tərəfi ağırdır, work tərəfi. Bu adam balans axtaracaq. Bu adam deyəcək ki, mənim balansa ehtiyacım var, mən daha çox işləməliyəm. Belə bir ehtiyac olacaqmı? Yəqin ki, qəbul edir ki, yox. Deməli, əgər bizim iş tərəfimiz ağır gələndə biz balans axtarırıq. Amma həyat tərəfimiz ağır gələndə, şəxsi inkişaf tərəfimiz ağır gələndə balans axtarmırıqsa, deməli, əsas səbəb odur ki, qardaş, biz az işləmək istəyirik. Biz az işləmək istəyirik, çox sadədir. Biz istəyirik 4 günlük iş rejimi olsun, saat 6-dan gedəndən sonra bizi narahat eləməsinlər, amma biz işdə WhatsApp-a baxaq, Qalatasarayın qaylavayətindən danışaq, Pəlsə-bərsəyə danışaq, amma 6-dan sonra bizə toxunmasınlar. Amma iş vaxtı hər işlə məşğul ola bilər. Biz az işləmək istəyirik, çox bəsitdir bu. Biz az işləmək istəyirik və ona görə də biz balans axtarışındayıq, şəxsi inkişaf axtarışındayıq. Elə bir adam yoxdur ki, çıxın desin ki, mən az işləyirəm, belə şey ola bilməz, bu ədalətsizlikdir. Kim görmüsünüz elə şey? Kimi görmüsünüz gəlib iş yerində desin ki, bu düzgün deyil, müdür, siz düz eləmirsiniz, mənə az iş verirsiniz, amma maaşım çoxdur, bu düz nəsə, bu dörd nəsə düz deyil. Belə şey eşitmirsiniz? Eşitməyəcəksiniz. Çünki insan, niyə az işləmək istəyir insan? Gəlin bu sualın cavabını tapaq, yaxşı. Niyə az işləmək istəyir insan? Yəqin ki, burada məndən gözlədiyiniz cavablar budur. Tənbəldir, məsuliyyətsizdir və s. Xeyr, bunlar deyil, qətiyyən bunlar deyil. İnsan tənbəl varlıq deyil. Bunu bilin və öz yadınızda saxlayın. İnsan tənbəl varlıq deyil. Bunu bizə öyrədiblər, kodlayıblar, insan tənbəl varlıq. İnsan tənbəl varlıq deyil. İndi sunumun sonuna yaxın əslində görəcəyik, indi qabaqlamaq istəmirəm fikrimi, amma tənbəllik elədiyimiz yerlərə diqqət eləmək lazımdır ki, biz niyə tənbəllik eləyirik orada? Bax, onun səbəbini tapacağıq. Çox sadə səbəb var. İnsan çünki səmərəli deyil. Bizim səmərəli problemimiz olanda biz o yerdə olmaq istəmirik. O yerdə az işləmək istəyirik, o yerdən qaçırıq, səmərəli problemimiz onda. Bizim səmərəli problemimiz olmayanda biz o yerdən heç vaxt qaçmırıq. Məsələn, futbol xoşlayan, futbol oynayan adamın, mən çox futbol oynadım, çıxım gedim evə dediyini görmüşsünüz. Və yaxud da shopping eləyən bir xanımı, mən çox shopping elədim, bu nədir, bezmişəm, dediyini görmüşsünüz. Yox, çünki səmərəli olduğu yerlərdə insanlar qaçmırlar. Səmərəli olmadığı yerlərdən insanlar qaçırlar, az işləmək istəyirlər. Yaxşı, burada başqa bir sual verək. Biz niyə səmərəli deyilik? Biz niyə səmərəli olmaq istəmirik? Gəlin birinci səmərəlin tərifinə baxaq. Səmərə nədir? Səmərə məhdud resursla çox iş görməyə deyilir. Yəni, sən səmərəli nə vaxt olursan, effektiv nə vaxt olursan, məhdud resurslarla çox iş görməyəsən. Yəqin ki, bu adamı çoxunuz tanımırsınız. Mən indi tanıtacam onu sizə. Sizcə suyun altında ən çox nə qədər qalınıb, rekord nə qədər qırılıb suyun altında? Məsələn, 4 dəqiqə, 5 dəqiqə, 6 dəqiqə, dünya rekordu. Yarım saat. 23 dəqiqə. Bu adam, deməli Segura'dır, 24 dəqiqə 4 saniyə suyun altında nəfəs saxlayaraq 2016-cı ildə dünya rekordu qırıb. Və 2016-cıdan bəri bu adam çox xoşbəxt. Ta ki 2023-cü ilə qədər, təsdiqdən 2023-cü ildə bir dənə xarvat gəlir və 37 saniyə qoymaqla, yəni təxminən ondan 33 saniyə artıqla dünya rekordu qırır. Bu il onun keyfi pozulub bilər. Baxın, çox səmərəlidirlər, düzdür suyun altında. Bizdən səmərəlidirlər. Məsələn, mənim rekordum 3 dəqiqə 23 saniyədir. Amma məsələn, kimdəsə 1 dəqiqədir, kimdəsə 5 dəqiqədir. Amma bizdən çox səmərəlidirlər. Biz onlara deyirik ki, dəhşət səmərəlisiz. Amma bir dənə də canlılar var, məsələn, o canlılar 350 min saat suyun altında qala bilirlər. Məsələn, delfinlər. Heç onlara nisbətdə o dünya rekordu qıranların da səmərəllik problemi var, düzdür? Deməli,
səmərəli problemi əslində resurs problemidir. Bizim əgər səmərəli problemimiz varsa, bizim resurs problemimiz var. Biz suyun altında necə ki insanın oksigen problemi var, eyni ilə amma delfinin problemi yoxdur. Eyni ilə də biz hansı mühitdəyiksə, mühitimizi dəyişmişiksə, orada bizim resurs problemimiz əmələ gəlir. Resurs problemimiz əmələ gələndə bizim səmərəli problemimiz əmələ gəlir. Bizə KPI-lar lazımdır, performans lazımdır və s. və s. və s. lazımdır. Amma biz öz mühitimizdə olsaq, bizim bunlara ehtiyacımız yoxdur. Biz kifayət qədər orada yaxşıyıq. Məsələn, yəni burada belə bir şey demək istəyirəm ki, əgər sənin səmərəli problemin varsa, sən düz mühitdə deyilsən, mühitə baxmaq lazımdır. Baxmaq lazımdır ki, ümumiyyətlə, sən düz yerindəsənmi, düz yerində deyilsənmi? Məsələn, əgər aslan uçmaq istəsə, onun həmişə səmərəli problemi olacaq. Əgər, nə bilim, quş üzmək istəsə, onun həmişə səmərəli problemi olacaq. Bu həmişə qaydadır. Məsələ orasındadır ki, siz öz mühitinizdə, öz oyununuzu oynayırsınızsa, sizin səmərəli probleminiz olmayacaq. Çünki sizin resurs probleminiz olmayacaq. Yaxşı. Gəlin sualı biraz da qəlizləşdirək. Bəs niyə biz başqa mühitlərə gedirik? Bəs niyə biz, məsələn, quş ola ola üzmək istəyirik, nə bilim, şir ola ola nə bilim, usmaq istəyirik? Niyə belə bir şeydir? Əslində, mən bu sualı burada səhv qoymuşam, biraz məqsədli. Biz əslində başqa mühitlərə, sual belə olmalı deyil, biz niyə başqa mühitlərə gedirik? Sual belə olmalıdır, biz niyə öz mühitimizdə qalmırıq? Əslində, sual belə olmalıdır. Çünki bizim burada iradə problemimiz var. Biz iradə göstərib öz mühitimizdə, öz fokusumuzu dağıtmayacaq hadisədə qala bilmirik. Çünki biz o çox böyük bir iradə tələb edir ki, insan öz istədiyi mühitdə qalsın, davamlı dağınıqdır o fikir və davamlı insanı o özündən çıxarır bu proses. Biz niyə bəs, iradə nədir? Gəlin bir dənə onun tərifinə də baxaq daha. İradə bir şeyi etmək üçün gərəkli olan daxili motivasiya və ya istəyə deyilir. Yəni, iradə istəyə deyilir. Yəni, əslində bizim motivasiya problemimiz var. Əgər bizim motivasiya problemimiz olmasaydı, bu problemlərimiz olmayacaqdı. Dolayısıyla mən belə bir xronometraj çəkmək istəyirəm ki, düzgün motivasiyada deyilik, ona görə iradəmiz azdır. İradəmiz azdır deyə biz mühitimizdə ola bilmirik və resurs problemi yaşayırıq, resurs problemimiz var deyə səmərəli problemimiz var, səmərəli problemimiz var deyə biz işdən qaçırıq, balans axtarırıq, KPI formalaşdırmaq istəyirik və s. istəyirik. İnanın ki, bizim əgər motivasiya problemimiz olmasaydı, biz doğru motivasiyada olsaydıq, heç bir şeyə ehtiyac yox idi, biz hər şeyi çox yaxşı eləyəcəkdik. Demirəm ki, biz hər şeydə süper ola bilərik, amma motivasiyamız olduğumuz sahədə çox yaxşı ola bilərik. Bir sual da verim ki, motivasiyamız niyə azdır? Bəs motivasiyamız niyə azdır? Bu, baxın, məktəb vaxtı, iki adam məktəbə çox həvəslə gedirdi. Kimləri idi onlar? İki dəstə. Məsələn, bizi durğuzurdular, məsələn, məni. Ay, derdim, yenə də dururam, hamımızı durğuzurlar, tezdən 8-də durursan, geyindirirlər, yuxulu-yuxulu, sən geyindirirlər, belə çay içizdirirlər ki, dur məktəbə get. Sən elə məktəb yolunun ortasında yuxudan ayılırsan. Hələ əvvəldə ayıla bilmirsən. Amma iki dəstə var ki, onlar çox həvəslə dururdular, geyinirlər, gedirdilər. Kimləri idi onlar sizə? Biri dərs oxuyanlar, əhsən, bəs biri? Məktəbdə qız sevənlər. Məktəbdə qız sevənlər dururdular, hamıdan tez jelələnirdilər, geyinirdilər və s. Onların iradə problemləri yox idi, onların motivasiya problemləri yox idi. Niyə? Çünki motivasiyaları düzdür. Düzgün motivasiyadılar deyə. Ona görə problem yaşamırlar. Məsələn, mən indi sizə desəm ki, çöldə hər kəs üçün 1 manat var, gedin götürün, heç kim tərpənməyəcək. Amma desəm ki, hər kəs üçün 1 milyon qoymuşam, hamı durub qaçacaq, xəqan yaddan çıxacaq. Niyə? Çünki motivasiyası düzgün olanda, motivasiya yetərli olanda insanın hərəkət verici qüvvəsi artır. Hərəkət verici prosesləri çoxalır. Yəni, birinci növbədə biz baxmalıyıq ki, bizim motivasiyamız yerində olmalıdır. Və sual budur ki, bizim motivasiyamız niyə azdır? Biz niyə motivasiyamız az motivasiyadayıq? Niyə düz motivasiyada olmuruq? Yaxşı, bunu niyə formalaşdıra bilmirik? Əvvəldə sizə dedim, balans yoxdur. Əslində, bir balans var. Əslində, bir balans var. Sadəcə, bu balansın tərəfləri iş və şəxsi həyat deyil. Bu balansın tərəfləri bizə təqdim edilən balans deyil. Bu balans daxili balansdır. İnsanın daxili balansı yerində olanda insanın motivasiya problemi olmur. İnsan nə istədiyini bilir, insan nəyi necə istədiyini bilir
və onun üstündə də kifayət qədər inat göstərə bilir və kifayət qədər də iradə göstərə bilir. Daxili balansın tərəfləri nədir bəs? Daxili balansın tərəfləri nədir? Daxili balansın tərəflərindən biri istəklərdir, biri də istedadlardır. Əgər biz istedadlarımız çərçivəsinə sığışdıra bilsək, bizim daxili balansımızda problem olmayacaq. Yəni, bizim motivasiyamızda problem olmayacaq və yəni bizim iradəmizdə, bizim təmbəlliyimizdə, bizim heç nəyimizdə problem olmayacaq. Ta ki, problem oradadır ki, bizim daxili, yəni biz daxili istedadlarımıza uyğun olmayan istəklərə düşürük. Bizə təqdim olunan, göstərilən həyatlar var, biz o həyatlardakı o istəklərə düşürük. Hansı ki, o istəklər bizim istedadlarımıza uyğun deyil. Biz baxırıq ki, filan kəs bellədi, Bentley aldı, filan edin, mən də alım. Axı, hər kəsin cəmiyyətdə, kainatda bir rolu var. Bir canlılar uçmalıdır, bir canlılar qaçmalıdır, bir canlılar belə eləməlidir. Və bunun eyni ilə də insanlara görə də hər bir insanı belə baxsaq, hər bir insanın özünə, belə deyək də, unik istedadları var. Ona görə də o istedadlarda olmasız. Baxın, mənim bir dostum var, onun bir dənə çox yaxşı ifadəsi var. Deyir ki, mən məktəb vaxtı hamını yığırdım və nəsə təşkil eləyirdik, vəsar eləyirdik. Bugünün özündə də o adam təşkilatçılıqdan pul qazanır. Acunun bir dənə qəşək videosu var, mənim internetdə qabağıma çıxmışdı. Deyirdi ki, mən dərs oxumurdum. Amma bizim bir müəllim var idi, məsələn, indi yadımdan çıxır, məsələn sözünü çox deyirdi. Mən uşaqlarla məsləşirdim ki, məsələn, müəllim neçə dəfə məsələn deyəcək. Biri deyirdi 90, biri deyirdi 95. Mən belə deyim də, onlardan oyun qururdum. Adam oyun qurmaq, uşaqlıqdan oyun qururdu deyə. İndi Survivor-dan milyonçu ola bilirdi. Çünki elə bir insanın duası, istedadı onun üstündədir də. Sən onun üstündə istedadını davam elətdirəndə sənin heç bir problemin olmur. Məsələn, mən burada belə bir, məsələn, bir rəssama, sən rəssim çəkməyə xoşlayan adama rəssim versən, ona bir kipiyə qoymağa ehtiyac yoxdur, ona performans qoymağa ehtiyac yoxdur. 2014-cü ildə Google belə bir test eləmişdi. Test deyəndə belə bir təcrübə eləmişdi. Onun şirkətində Google-da çalışan, dünyada hakkerlik eləyən hakkerləri yığmışdı bir araya, hansı ki, onlar məşhur hakkerlərdir, amma Google-da çalışırlar. Onları yığıb bir dənə hacking department yaratmışdı, yəni hak etmə departamenti də, yəni belə necə deyək azımda. Və onunla gedirdilər, məsələn, İsveç bankına deyirdilər ki, gəlin sizə kiber hücumlar eləyək, təhlükəsizliyinizi yoxlayaq. Onlar dedi ki, okey, məsələn, tutaq ki, atıram, 1 milyon verirdi İsveç bankı və həmin departamentə deyirdi ki, hücum eləyin. Və onlara demirdi, saat neçədə eləyin, yoxsa nə vaq eləyin, KPI qoymurdu, hansısa bir, heç nə qoymurdu. Çünki bunların həyatı, bunlar ondan zövq alırlar zətən. Zövq aldıqları şeyləri onların işinə çevirmişdi və onların, belə deyək də, bir performans problemləri yox idi. Bəs yaxşı, bizim niyə daxili balansımız itir? Biz daxili balansımızı qorumaq üçün nə etmək lazımdır? Bununla bağlı 7 addım yazmışam. Siz də başqa-başqa addımlar formalaşdıra bilərsiniz. Birinci məsələ budur ki, xəbərlərdən uzaq durun. Çünki xəbərlər insanın daxili balansını körləyir. Məsələn, məşhur bir misal var. Deyir ki, it insanı dişləyəndə xəbər deyil. Amma insan iti dişləyəndə xəbərdir. Yəni, xəbərlər o tempdədir ki, mütləq ki, səni balansdan çıxartmalıdır. Mütləq ki, belə qeyri-adi bir şey olmalıdır. Məsələn, deyirlər ki, məsələn, hansısa bir yerdə, şərti misaldır da, Sumqayıtda ata oğlunu bıçaqladı. Ox, oldu xəbər. Amma Sumqayıtda 1 milyon ata evinə gedir, uşağını öpür və yatır. Onu heç kim xəbər eləmir, düzdür? Ona görə xəbərlər həmişə sizin tempdən, frekansdan çıxaran xəbərlərdir. Onsuz da narahat olmayın, nə ki məşhurdur, onlar gəlib sizə özü çatacaq. Yəni, daha çox gündəmdir. İkinci məsələ budur ki, günlük rutinlər yaradın. Çox adam deyirlər ki, rutinlərdən uzaq durun, rutinləri dağıdın. Qətiyyən belə bir şey yoxdur. İnsanın daxili balansı olması üçün müəyyən rutinləri olması lazımdır. İstənilən milyonçu adamın həyatını oxuyun, görəcəksiniz ki, yazıb ki, nə bilim, saat bu vaxt durur, bu vaxt e-maillərə cavab verir, bu vaxt idman edir və s. Ona görə mütləq rutinlər olmalıdır. Həyat bütün rutindən ibarət ola bilməz, razıyam, amma müəyyən bir rutinlər olmalıdır ki, onlar sizin həyat balansınızı sağlam saxlasın. Üçüncü, restartlar yaratmaq lazımdır. Günün müxtəlif saatlarında müxtəlif restartlarımız, həftənin, ayın restartları olmalıdır. Məsələn, necə ki, boksçular boks eləyirlər, nə 3 dəqiqə, sonra 1 dəqiqə ringdə istirahat edir, təzədən 3 dəqiqə eləyirlər. Eynilə də bizim də həyat belədir. Biz arada belə restart eləməliyik özümüzü. Bu meditasiya ola bilər, namaz ola bilər, nəmi, gedib çay içmək ola bilər, kofe içmək, nə ola bilər. Sizin üçün restart nədirsə, o restartı eləyə bilərsiniz.
Daha sonra LinkedIn'deki özünüzden böyük olun, sosial şəbəkədəki özünüzden böyük olun. Daxili balansımızı en çok çorlayan şey budur. Mesela biz bir məqalə okuyup 4 məqalə paylaşırıq. Sonra o sosial şəbəkədəki özümüz olmağa çalışırıq. Axı, balans artık pozulur. Balans pozulur. Artık senin o şəxs olman lazımdır. 5 məqalə okuyup birini paylaşın. 10 məqalə okuyup birini paylaşın. Ehtiyac yoxdur sosial şəbəkədə özünüzü lazım olmayandan böyük göstərməyə. Yəni bunun ehtiyac yoxdur. Bu sizin daxili balansınızı çorluyur. Daha sonra özünüzü başqası ilə müqayisə etməyin. Dediyim kimi insanın daxili balansını pozan ən mühüm şeylərdən də biri budur. Baxır görür ki filan kəs belədir, mən də elə olmaq istəyirəm. Bəlkə şirin uçmağı istəməsi kimi və s. kimi. Özünüzü heç kimlə müqayisə etməyin. Siz hər bir insan unikdir. Hər bir insan özünün istedadlarına görə çox istedadlıdır və bunu onun alternativi yoxdur. Sadəcə öz yolunu düzgün tapman lazımdır. Bu qədər sadədir. Hadisələri yerində və saatında saxlamaq lazımdır. Məsələn, üçüncü gün saat 2-də hansısa restoranda ofisiantla problemimiz olubsa, üçüncü gün saat 2-də onu altıncı gün saat 5-ə daşımayın. Ehtiyac yoxdur oraya, elə onu orada saxlamaq lazımdır. Onu beyninizdə qurur, o mənim bunu dedim, mən bunu dedim, o mənim dedim, onu mənim dedim. Onu özü ilə daşıyır. Bəzən 2 il, 3 il daşıyanlar var. Özü ilə daşıyırlar onu. Buna ehtiyac yoxdur. Yəni bunu o saatçəni orada saxlayıb çıxmaq lazımdır və öz dəyərinizi özünüzdən başqasından tələb eləməyin. Ancaq özünüz yaşasın. Əgər bir dəyərə inanırsınızsa, siz o dəyəri özünüz yaşadın. Başqasından da onu gözləməyin. Məsələn, görüşə tez gəlmək lazımsa, siz tez gedin. Başqalar da tez gəlməlidir deyə belə bir gözləntiniz olmasın. Çünki həmişə yanılacaqsınız. Bütün çıxışımın əslində məğzini izah eləmək üçün bir hekayə qoymuşam bura. Mən baxdım, dərsdən problem olmuşdu, mən tuta bilmədim vaxtımı. Okey, axırıncı slayddır zaten. Bir günləri bir odunçu olur. Odunçu eşidir ki, öz rayonlarında, nə bilim, kəndlərində bir dənə ağac var, insanlar gedir orada dua eləyir, nə bilim, ip bağlayır və s. Bu da deyir, elə şey ola bilməz, bu, nə bilim, o şirkdir də olmaz. O gedir, deyir, gedirəm o ağacı məhv eləyəm. Gəlir o ağacı məhv eləməyə. Gəlir ağacı vurmaq istəyəndə şeytan çıxır. Şeytan deyir ki, neynirsən sən? Deyir ki, bəs mən bu ağacı məhv edəcəm. Deyir ki, eləmə, deyir, eləyəcəm, deyir, eləmə, deyir, eləyəcəm. Bula başlayır dalaşmağa. Dalaşanda iki həmliyə, odunçu şeytanı qoyur ayağının altına, vurmaq istəyir baltanı. Şeytan deyir, bir dəqiqə dayan. Okey, sən utdun, amma bir dənə səndən şərtim var. Mən sən məni də öldürmə, o ağacı da kəsmə. Sənə gündə bir qızıl verəcəm, gündə. Odunçu da baxır ki, mən ilə bir qızıl qazana bilmirəm. Bu günə bir qızıl böyük rəqəmdir. Deyir, okey. Gedir evə və hər gün başlayır bir qızılı gəlməyə. Bir gün, iki gün, üç gün, üç ay. Üç ay bu qızıl gəlir. Dördüncü ay gəlməməyə başlayır. Bir gün gəlmir, iki gün gəlmir, üç gün gəlmir. Yeddi gün gəlmir, odunçu əsəbləşir, deyir başlayır ki, şeytan mənə aldatdı, gedirəm o ağacı məhv eləməyə. Gəlir o ağacı məhv eləməyə, yenə qaldırır vurmaq istəyir, şeytan çıxır, deyir, niyə qayırsan? Deyir ki, bəs vuram ağacı, deyir ki, vurma, o deyir, mən vuram. Və dalaşırlar, bu səfər iki həmliyə şeytan odunçunu məhv eləyir. Yıxır yerə. Odunçu çox təəccüblər. Deyir, axı sən çox zəif idin, mən səni çox rahat udmuşdum. Necə oldu indi sən məni utdun? Şeytan orada çox maraqlı bir cavabı var. Əslində mən bütün sunumun, bütün danışıqlarımın ana kilidi buradadır. Şeytan ona deyir ki, keçən dəfə sən Allah üçün gəlmişdin, bu səfər qızıl üçün. Yəni sənin kifayət qədər nəyçünləri olanlar hər cür necələrə dözürlər. Nəyçünlərimizi düz tapandan sonra, biz nəyi niyə elədiyimizi biləndən sonra necə eləmək lazımdığını narahat olmayın, tapacaq. Ola bilər bugün tapmayacaq, amma sabah tapacaq. Diqqətinizə görə təşəkkür edirəm. Bir dənə slaytın axırıncısını, burada bir QR kod qoymuşam. Mən mövzunu, 3 dənə orada məqalə var artıq bu mövzu haqqında, 3 dənə əlavə məqalə var və bir də təqdimatı da oraya yerləşdirmişəm, açıq şəkildədir. Götürə bilərsiniz, editləyə bilərsiniz, hər şey eləyə bilərsiniz. Diqqətinizə görə təşəkkürlər. Təşəkkür edirəm, çox maraqlı çıxışınız oldu. Artıq bir çox sayda suallarımız gəlməyə başlayıb. Düşünürəm ki, başlayaq panel müzakirəsinə. Çağlayan bəy, şirkətlər səviyyəsində kadrların, istedadların saxlanılması məsələsində məşğul oluruq. Bir çox alətlər var, onlardan istifadə edirik. Bəs ölkə səviyyəsində kadr axınını, istedadların axınını qarşısına almaq üçün nələr etməliyik? Bir defa yetenek kim gerçekten onu çok iyi tarif etmemiz lazım. İki, kesinlikle strateji geliştirmemiz lazım. Yani hangi şirketin bununla ilgili yetenek stratejisi net, onu çok iyi netleştirmemiz lazım.
muhakkak geliştirmemiz lazım ama nerede geliştirelim? Oradaki bakış açımızı da değiştirmek lazım. Biz genelde insanları zayıf yönlerini geliştirmeye çalışıyoruz. Önemli. Ama tutkuları olan yeri ihtiyaçlarla birleştirirseniz o zaman sıra dışı oluyorlar. Yani mesela Avrupa'da öyle. Diyelim ki bir uşağınız var. Matematikte 5, 10, 10'dan 5 almış. Müzikte 10. Ama çok iyi bir müzik kulağı var. Bizim insanlarımız daha çok onu ne dersine gönderir? Matematiğe. O zaman bir yeteneğin olmuyor. Sıradan bir sürü insanın olur. Ama yurt dışında özellikle yeni yaklaşımlarda onu hangi alanda geliştirir? Tutkusu olan, işte o zaman çok sıra dışı mühendisinde oluyor, mimarında oluyor ya da müzisyeninde oluyor. Bence ona dikkat etmek lazım. Teşekkür Tutku. Ederim. Rica ederim. İlgar Bey, növbəti sual sizə. Bir rəhbər öz əməkdaşına qərar vermə səriştəliyinin ötürülməsində münasibətiniz necədir? Çox sağ olun, əla sualdır. Əslində, mənim o təqdimatımda göstərdiyim slaytlardan birində qərar vermə elə dairənin tam da başındaydı. Çünki şəxsən mən öz təcrübəmdə də onu gördüm. Mən ilk iş yerim bir şirkət olub. Təsadüfən elə alındı ki, mən elə heç sınaq müddətim keçməmişdən öncə mənə bir vəzifə verdilər. Qərar vermə səlahiyyəti də içində. Və o təcrübədən mən başa düşdüm ki, qərar vermək qədər insanı karyerasında böyüdən ikinci bir bacarıq mən şəxsən tanımıram. Ən böyük, ən vacib amildir məncə. Əslində, növbəti sualımız da əlaqəlidir. Sizə o sərişdən ötürmək üçün, qərar vermə, səlahiyyəti vermək üçün sizin rəhbərinizin sizə güvəni olubdur. Və rəhbərlərdə o güvəni necə inkişaf etdirə bilərik əməkdaşlarına qarşı? Bu sualı hər üçünüzə ünvanlayıblar. Buyurun. İşçilərimizdə öz təcrübəmdən danışım, sırf öz şirkətin adından. Məsəl üçün, mən bizdə indi konsalting şirkəti olduğu üçün müxtəlif müştərilərə xidmət göstərir, istər verici, istər hüquq, istər management consulting sahəsində olsun. Biz potensialı olan işçilərə öz şirkətimizin, misal üçün, vergi hesabatını verə bilirik. Deyirik, götür, özün elə. Çünki ən pisalda mən bilirəm ki, ziyan dərsə də şirkətə dəyəcək, müştəriyə dəyəcək və ən azından qarşı alınan bilən bir şeydir. O yolla mən işçidə əgər potensial görürəmsə, o riskə getməyə də hazıram. Şirkətin öz müqabiləsini verirəm, ya özü vergi hesabatını verirəm ki, yoxsam onun üzərində çalışır. Və həqiqətən də bəzən təəssüf ki, ola bilsin, ailə tərbiyəmizdən mi gəlir, ola bilsin, bizim mentalitetdən mi gəlir, insanlar qərar verməkdən qorxur qədər, məncə, peşmədən qorxmurlar o qədər. İnsanları alışdırmalıyıq qərar verməyə. Çünki bəzən hətta görürsən ki, qərar verməməyin özü də bir qərardır. İnsan işi öz axarına bıraxır və düşünür ki, bunu mən hə də desəm, yox da desəm, nəticəsi onu da qanaatbəxş deyil. Hadisələr necə gedər, mən bunu qəbul edirəm. Bunun öz əslində bir qərardır. Biz qərar verməmək haqqında qərar vermişik. Kariyerə məsələsində onu qəti şəkildə eləmək olmaz. Bir mənalı şəkildə insan öz qərarını verməlidir. Səhv qərar olsa, nəsə təcrübə öyrənəcək. Buyurun. Güvənlə ilgili şöyle, Google'ın çok güzel bir çalışması var. İsteyen Aristo projesi, Aristolet diye girerseniz bulursunuz. Google'da şeye bakıyorlar, bütün yüksek performanslı ekiplerin en önemli özelliği psikososyal güven var. Harvard'ın çok güzel bir üçlüsü var, Psychological Safety diyor ki, üç şey güven yaratır. Size bir önemli tüyo vereyim. İnsanın en çok enerjisini harcayan organı beyin. 60 watt enerji harcıyor. Belirsizlik de, uncertainty, 240 watt'a çıkıyor. Yani lider olarak belirsiz bıraktığım her şey insanların enerjisini tüketiyor, güveni darmadağınık ediyor. O zaman diyor ki bir numara netlik, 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 netlik yarat diyor. İki numara ne biliyor musunuz? Bu yeteneğin gelişmesinde, karar vermesinde de en güzel şey hata yapma şansı tanımamız lazım insanlara. Hata yapamazsın, onu yapamazsın, bunu yapamazsın dediğimiz sürece öğrenemiyor, inkişaf edemiyor, korkuyor çünkü. Hata yapma şansı da şu değil. Yap, istediğin kadar hata değil. Yaptın, ne öğrendin? Yani hata yapması ama sonrasında diyor ki koçluk yap, mentorluk yap, hatadan öğrenme şartını iki. Üç ne biliyor musunuz? Farklı fikirleri söyleyebilmek. En çok kendimizi nerede güvende hissederiz? Evde. Niye? Evde ben
kardeşimden farklı da düşünsem, annemden, babamdan özgürce söylerim değil mi? Yani özellikle yetenek dediğimiz insanların fikrini, farklı fikirleri özgürce söyleyebilmesi. Aslında bu üçünü yaptığınız zaman ciddi bir güven yaratıyorsunuz. Özetle netleştirmek lazım. Hedefler şunlar bunlar. Hatadan öğrenme şansı vermemiz lazım. Üçte de muhakkak özgür fikir söyleme şartı önemli. Rehberler güven, işçilere güvenmeli yoksa işçiler rehberler. Yani, rehberlerde güvenme hissini yaratmamız. Yani ele rehberlerimiz olur ki onlar güvenmirler emektaşlarına ve daha üst rehberi onlara o silahiyeti verir de. Ama görür ki tabiçiliğinde rehber güvenmir. Biz onu necə inkişaf etdirməliyiz? Mən burada belə bir... Mən başa düşdüm. Yəni, işçi neyləməlidir ki, rəhbər ona güvənsin. Burada çox sadə məncə düsturdur. İstənilən rəhbər ölür ki, istəyir ki, ürəyə gedir ki, işçi gəlib desir ki, filan şeyi ver, mən eləyəcəm, narahat olma. İstənilən rəhbər bunu istəyir. Sadəcə o işçi yox, yev onu desin. Problem odur. Yəni, işçi gedib desə ki, məsələn, hansısa bir tədbirdir, yəni nəsədə bir hadisədir, onu verin mənə, narahat olmayın, mənliyidir. Yəni, mən onu A'dan Z'yə aparacaq. İstənilən, inanıram ki, mən inanmıram ki, elə bir rəhbər var ki, orada desin, o passion-ı da, o ehtirası qırsın işçidə. Sadəcə bizim problemimiz odur ki, o işçi yoxdur, gəyib onu desin ki, mənliyidir, verin mənə. Bəs işçi olduğu halda, tutaq ki, elə keyslər olub ki, elə keyslər olsa, bir neçə inada qıra biləcək rəhbərin, belə deyək də, o blokunu. O 100% belə inanır. Buyurun, inşallah. Ben tabii tersten söyledim. Yani lider nasıl güven yaratır? Bir de lidere nasıl güven yaratayım? Çünkü güven iki taraflı. Orada da güzel bir kitap önereyim. Güvenin hızı, Speed of Trust. Covey'in çok güzel bir şeyi var. Covey diyor ki iki şeyden dolayı birine güvenirsin, ona bırakırsın diyor. Bir tanesi bilik. Yetkinlik, yetkinlik, yetkinlik. Ben dedim ya doktorum, en son 10 yıl önce ameliyat yaptım. Bana ameliyat olur musunuz şimdi? Hayır, ben bile kendim güvenip almıyorum elime bıçağı. Tamam, yani niye şeyi kaybettim, o biliğimi kaybettim. Yani size güvenmelerini istiyorsanız yetkinliklerinizi, biliklerinizi geliştirin. İki karakter. Yani söz veriyorsanız tutun, ondan sonra tutarlı olun ve açık olun. Bunlar en önemli, yani yukarıya güven yaratan iki temel şey, karakter ve bilikler. Teşekkür ederim. Növbəti sual da hər üçünüzə ünvanlanıbdır. İstedadı cəlb etdiyi, cəlb edəndən sonra CEO-nun rolu nədir, onun qorunub saxlanılması da təşkilatda? Buyurun, İlkar Bey. Əfsanə xanım, əksər liderləri dinləndirsiniz, yəqin ki, eyni cavabı verər məncə. Yenə də şəxsi təcrübəmdən deyim. Ən böyük CEO-nun rolu insanın bəzən özünün də bilmədiyi, ən güclü bacarığını üzrə çıxartmaqdır. Bəzən o alını və o alanda dünyanın ən xoşbəxt lideri olursa, amma onlarla hallar olur ki, sən də alındır, tam sənli deyil, mən o adamları bir tanıyıram, ömürlük yaddaşımda qaldım. Mən bilirəm bunun nəsə potensialı var, amma tapa bilmədim. O çox təsirli bir təcrübə olur. Ben CEO'nun rolü toprak. Toprak olmak. Çünkü doğru ağacı, doğru toprağı ekmezseniz bitmez. Yani topraktan da neyi kastediyorum? Kültürü iyi oluşturması lazım. Güven, demin söyledim. Bir defa CEO doğru insanı doğru işe seçmeli, yoksa mümkün değil. İki, onlara güven yaratmalı. Yani hata, öğrenme, gelişim, inkişaf. Bir de şunu hissettirmeli. Bu iş senin işin. Sana bırakıyorum, yetkilendiriyorum. Yani yetkilendirme, empowerment, empowerment yoksa hiçbir işe yaramıyor dediklerimiz. Buyurun, çok sağ olun. Ben de burada kifayet kadar yani esaslı cevaplar verildi. Yəqin ki, mən farklı bir şey diyemiyorum ama böyle bir şey diyebilirim ki, mən öz təcrübəmle, mən həmişe öz tabelimde çalışan əməkdaşlarıma deyirəm ki, səhv etməkdən, yəni səhv, yəni daha doğrusu belə bir şey deyirəm. Deyirəm ki, yaxşı, bir şey yaxşı edilməyə layiqdirsə, yəni bir şeyi biz yaxşı etsək, o şey əladırsa, o şeyi pis etmək də yaxşıdır, narahat olmayın. Yəni, bir şey ki, yaxşı edilməyə layiqdir, o şey pis edilməyə də layiqdir. Ona görə gedin o şeyi pis edin.
Problem yoxdur burada. Və məsələn bir hesabat hazırlananda deyirəm, okey, bu okey deyil, amma pisdir, amma biz danışmışıq da, pis də yaxşıdır. Falan şeyləri düzəltmək lazımdır. Məncə elə bilirəm ki, bu cür bir yanaşma olmalıdır. Növbəti sual İlqar bəyə gəlib, ünvanlanıb. Karyerada rəqabət nə zaman təhlükəlidir? Düşünürəm ki, ümumiyyətlə, iş və həyat, şəxsi həyatdakı o fərqli yanaşmaları unutmaq olmaz. İşdə perfeksionizm əladır xüsusiyyətdir. Şəxsi həyatı olmaz, qəti şəkildə, çox bir şey. Amma işdə insan perfeksionist olmalı, işdə insan yeri gələndə çürükçü olmalı haqqısa, detallara getməlidir, problemləri qabartmalıdır, şəxsi həyatı onu qəti şəkildə eləmək olmaz. Bu şeyləri bəzən ola bizim biz unuduruq. Həyatda olduğumuz kimi davranmağa çox edirik, amma kariyer qoymaq istəyiriksə, o qədər də uğurlu strategiya ola bilməz. Şəxsən mənim təcrübəmdir, bu ola bilsin, kimdəsə başqa cür olub təcrübəsi, amma məncə bir misal çəkim, istənilən böyük şəxsiyyətlər haqqında Netflixdə çoxlu sənədli filmlər var və biopik filmlər var. Hamısında qırmızı xəttlən kəskin rəqabət. Ən yaxşı bariz nümunə basketbolçu Michael Jordan haqqında çəkilmiş filmdə ona baxarsınız, çox təsir edilir. Adda Last Dance, sonuncu rəqs, Netflixdə var. Məncə o rəqabət hissindən qorxmaq olmaz iş. Lazımdır, normal. O rəqabətlə ilgili bir hikayə anlatayım mı? Buyurun. İki boyutu var. Hırs var, bir de azim var biliyorsunuz. Hırsın kelime anlamı Arapçadan geliyor. Arapça harese demek, kendi kanında boğulmak demek. Çölde develer çok susayınca dikenli kaktüsleri yiyor, ağzı kanıyor. O kan ona o kadar güzel geliyor ki daha çok istiyor. Daha o kadar kaktüs yiyor ki en sonunda kendi kanında boğuluyor. Hırs, rekabette hırs varsa ki insan kendine de etrafına da zarar veriyor, değerlere, her şeye. Ne o, işte şey Ermenistan'ın hali, değil mi? Rekabetçi aşırı hırs, manyaklar kendilerine de buraya da. Azim ne? Değerlere sadık kalıp işte bizim sonuçta en sonunda ulaştık hedefe. Niye? Değerlerine sadık kalıyorsun. Bakın Ermenistan maalesef orayı aldığı zaman Karabağ neler yaptı bizim insanlarımıza? En son ben ağladım hakikaten. O yaşlı insanları biz oradan nasıl gönderdik değil mi? İşte bu azim. Yine şey var, kazanma azmin var ama ne yapmıyorsun? Kendine de başkasına da zarar vermiyorsun. Rekabet sana ve başkalarına zarar veriyorsa vahim bir şey ama yoksa çok güzel bir şey. Çok sağ olun. Sağ ol. Hagani Bey, növbəti sual sizədir. Bildiyiniz kimi bir neçə ölkələr artıq 4 günlük iş qrafikinə keçibdi və hamını maraqlandıran sualdır. Bizim ölkə 4 günlük iş qrafikini keçməyə hazırdır ya yox? Mən ölkə olaraq biz keçməyə hazırıq yoxsa yox bilmirəm, amma insanlarımızın 4 günlük rejimə keçmək motivasiyasının altında az işləmək yatdığı sürəcə ölkə inkişafının biraz çətin olacağına inanıram. Mən bizim daha çox işləməli olduğumuza inanıram. 4 günlük rejimə keçən ölkələr və yaxud da bunu təşviqi o ölkələrdə performans probleminin, nəticə probleminin, bir çox sistem probleminin müəyyən levellarda aşıldığı ölkələrdir. Bizim ölkədə hələ biz qurulma mərhələsi, hələ proseslərin tətbiq edilmə mərhələsini müəyyən mərhələdəyik və kifayət qədər də pozitiv mesajlar var, amma 4 günlük rejim bizə daha çox istirahət, daha çox az iş verəcək. Mən bunun əleyhinəyəm açığı. Daha çox tərəfindəyəm ki, biz daha 4 günlük rejimə keçmək haqqında müzakirələri eləməkdənsə, nəticə yönümlü necə işləyə bilərikin müzakirələrini eləyək. Çünki nəticə yönümlü olandan sonra bir günlük iş rejimi də, iki günlük iş rejimi də prinsipsə aktuallığını itirir. Əgər nəticə yönümlü də öyləyirsə,
Yani 4 günlük rejim sadece bize daha çok istirahat kazandıracak. Başka hiçbir şey kazandırmayacak. Çok sağ olun. Ve bu sual her üçünüze verilibdi. Artık özünüzü Z neslinin idare etmesi altında işlemeye necə hazırlayaq? Mən bir burada nümunə kimi deyim. Bu nesil dəyişimliyi bu bizim problem deyil. Bu illərdir. Hər yaşda, hər əsrdə baş verib. Biz sadəcə mən düşünürəm ki, Z nəslinin gətirdiyi istənilən yenilik və yaxud da istənilən problem kimi gördüyümüz şeylər hansı ki, onlar problem görmürəm. Bu onların problemi deyil, bu bizim problemimizdir. Yəni bu X-in ya da Y-in problemidir. Bunu Z gələcək, öz bildiyini eləyəcək və bu fikri, bu idarə etməni, bu yönləndirməni heç vaxt düzələyə bilməyəcəyik. Sadəcə bizim bir problemimiz çıxıb ki, biz onlarla necə yola getməliyik, biz onları anlamalıyıq, biz onları necə həzm eləyəcəyik. Yəni bu Z nəslinin problemi deyil, bu bizim problemdir. Sadəcə başa yeni nəsli anlamaq lazımdır və bu qədər dəyişən şərtləri anlamaq lazımdır. Bu qədər elə bir buna dəyişən şərtlərə uyğunlaşsaq məsələ bitəcək. Ben buraya da biraz farklı bakacağım. Aslında bir psikolog gözüyle bakacağım. X, Y, Z bunların çoğu yanlış. Ben yıllardır bunlar yanlış diyordum çoğu. Böyle bir şey hani bu kadar keskin yok. Harvard'ın yeni bütün çalışmaları aynı şeyi söylüyor biliyor musunuz? Y, Z, X bunların çoğu mit diyor. Binlerce yıldır hiç değişmemiş. Yaşların psikolojisi var. Oradan çok pratik tüyo vereyim size. Hititlerde bile, Aristo'nun zamanında bile gidin gençler için biz bugün ne diyorsak Z için aynı şeyi binlerce yıl önce demişler. Çünkü yaşların bir psikolojisi var. 0-2 yaş en güzel yaştır. Hiç problem yaşamazsınız. 2 yaşla 4 yaş arası çocuğu olanlar var mı bilmiyorum. Terrible 2 denir. Niye biliyor musunuz? Kendini kanıtlamak istiyor. Diyor ki ben varım. Aslında o kadar güzel bir şey ki. Sonra tekrar normalize oluyor. Tekrar ne zaman? Tekrar alevleniyor biliyor musunuz? Bizim X, Y, Z dediğimiz dönemde yani gençken en büyük temel ihtiyacı, psikolojik ihtiyacını söyleyeyim, karar vermek. Ona kararı ben verdim, sen yapacaksın dediğiniz anda Z'yi kaybedersiniz. İsmi, yani genci kaybedersiniz. Gel konuşalım, karar ver. Ama ona biraz orada yol göstermeye kalkarsanız onu kazanırsınız. Ona rağmen değil, onunla karar vermek en güzel tüyo burada. Sağ ol. İlgar Bey. Z neslinde fəli altında çalışma çok güzel var. Fikir verilmişsiniz, düşünün evvelinde de ondan başladım. Ben haradasa bizim Azerbaycan'ın, ülkemizin iş mülkünün son 25-30 yılı təhlil edilerek dedim ki, biz haradasa bizim de özümüzü ikinci nesil iş adamları sahibleri. Çünkü birinci nesil 90'ların iş adamlarıydı. Üçüncü nesil iş adamlarının gelişi labüddür ve bu kaçırılmazdır. Biz buna hamımız alışmalıyız. Ve ne kadar tez alışırız, o kadar daha yaxşı olur. Sadece olarak, həmin nesil de başa düşmeli ki, Bey Xəqani Məlim dediği sözü kuvvet, bunu gelip almaq lazımdır. Yani istənilən rəhbər həqiqətən de gecə gündüz hazırdır ki, ona kimse gelsin desin ki, onlarla falan işi götürün, özüm idare edeyim. Ve bəzən biz o riskə də gedirik. O testləri də eləyirik. Amma insan bu iki daşıma bacarmadıqda biz məcbur olub yenidən müdaxilə eləyə. Buna kimsə bəs kənardan baxılıb ki, baxar, amma elə deyil söhbət, nəticədən gelir, risklərdən gelir, məsuliyyətdən gelir. İnsanlar əgər zaman keçdikcə onsuz da hazır olacaqlar, gəlib bu işi eləyəcəklər. Amma yaxşı olar ki, əldə elədiyimiz təcrübədən də faydalana bilsinlər. Necə ki, biz gələndə düşündük ki, 90'larda işi düz qurmadılar, biz daha yaxşı quracaq. Zaman keçdikcə nə qədər yanlış olduğunu dərk edirsən və onları da anlayırsan. Bu şəkildə də indi Z nəsli bəlkə də bizi tənqid edir hansı fəaliyyətimizdə. Amma müəyyən vaxt keçdikdən sonra onlar da bizə haqq qazandıracaq. Önəmli olan odur ki, biz də çalışaq bir onlara layiqli nümunə olaq öz işimizdə. Onu nə qədər bacarır, o başqa sual. Təşəkkür edirəm. Və son sualı səsləndirmək istəyirəm. Çağlayan Bey, mütəxəssis və uzman dediyimiz və middle management səviyyəsində seçim meyarları çoxdur, seçim alətləri çoxdur. Bəs üst səviyyədə rəhbəri seçərkən hansı alətlərdən istifadə edə bilərik?
Süper. Üst seviyede bir defa muhakkak assessment yapın. Yani özellikle tamamen dışarıdan çok profesyonellerle çalışın. Orada üst yönetim, biz mesela Sokar'da da üst yönetimde çalışırken onların yetkinliklerini ayrı çalıştık yani. Orada LOL denen bir kavram var, Leader of Leaders. Mesela orada en önemli şeylerden biri ne biliyor musunuz? İyi kültür oluşturuyor mu? İki, stratejik düşünüyor mu? Ama en önemlilerinden bir tanesi, stres altında dayanıklı kalıyor mu? Onun için üst yönetimle insan seçecekseniz bir anda ha bu benim aklıma uydu bunu alayım yapmayın. Muhakkak assessment'lardan geçirin. Özellikle stres altında iyi karar veriyor mu? En önemli şey o. Ona muhakkak bakın. İyi bir assessment uygulanmasını tavsiye ederim. Çok sağ olun. Aslında yekunlaştırıq, vaxtımız bitir. Amma mən istəyərdim sonda hər biriniz bu auditoriya bir günün sonu olaraq, nəticə olaraq bir mesaj ötürəsiniz. İlqar Bey'den başlayaq. Mesaj ötürək? Bəli. Şirketlerinizde de, ülkemizde de gençlerimiz, talentlarımız, geleceğimiz ne olur onlara sahip çıkın. Bilmiyorum, beynimde çoklu fikirler var. Ben bunu diyerdim ki, bütün hayatınıza bakın. Görün, olmak istediğiniz yerde sizliği. İstədiyiniz və istedadlarınızın olduğu yerdə sizin. Heç vaxt gec deyil. İnsan 40 il yeyir, kökəlir, amma 3 ay diyetə saxlayır, bəlkə vəziyyətinə düşür. Yəni, bir yer nə qədər uzun yol qət edilməyinizdən asılı olmayaraq, dəyişmək istəyəndə çox qısa zamanda nəticə əldə eləmək olur. Yəni, fikir belə deyil. Əfsanə xanım, siz spikerlərimizdən soruşdunuz. Bəs siz? Mən düşünürəm ki, əsası rəhbər olaraq hər birimiz əməkdaşlara dəyər verməliyik. Bu mənim üçün çox önəmli mövzudur. Və biz dəyər verdikcə, əməkdaşların, istedadların təşkilatlarda qalması məsələsi də həll olunmuş olacaq. Əsil peşəkar HR cavabı eşitdirmək sizdən. Çox təşəkkür edirəm hər üç spikerimizə, həmçində moderatorumuza. Amma missiyanız bitmədi. Sualları cavablandırdınız, amma ən bəyəndiyiniz sualları demədiniz. Ona görə sizdən xahiş edəcəyik, ən bəyəndiyiniz sualları seçək ki, biz qaliblərimizə hədiyələri təqdim eləyək. Yadınızda hansı suallar qaldı? Çağlayan bəy, bəlkə siz? Zor soru. Zor sual. Zor soru. Sorular çok uydu. Böyle bir durumda adil olmayacağımı biliyorum. Niye olmadığını. İlk soru akılda kalır. Son sual akılda kalır. Arada iyi sual sorduysalar da aklımdan çıkmış olabilir. Adaletsiz davranmayayım. Bir şey söylemeyeyim müsaadenizle. Mesuliyete boynunuzu atırsınız. O zaman moderatörümüz Əfsanə xanım siz kömək edin. Məncə güvən məsələsinə toxunmuşdular. O sual çox maraqlıydı. Rəhbərlərdə güvənmə səriştəsini bilin, necə artıra bilərik? O sual yaxşıydı. Aha, kim yazmışdı o sualı, xatırlayır mı? Sual, evet, güvən hər şeyin özü zaten. Düşünürəm ki, kim yazmışdısa, könüllü şəkildə gəlsin səhnəmizə, hədiyəsini götürsün. Qərar, iki sual biri idi. Bəlkə elə... Hər iki nəfərə verək hədiyəni. Biri qərar verməkdir, biri güvən idi. Bəli, hər ikiniz gələ bilərsiniz o zaman. Niyə də yox? Toğrul bəy, belə seçəkmi? İkisini də siz yazmışsınız. Və salam da elə, yəni sualı məlifisiniz, siz də gəlin o zaman. Mən elə bildim, ayrı-ayrı şəxslərdim. Buyurun səhniyə və hədiyənizi təqdim edək artıq. Çay xoşsuz bu arada. Çayla aranız necədir? Əla, odur ki, biz sizə Gutenberg-dən mən ilk öncə təşəkkür etmək hədiyə veririk sizə. Spikerlərinizə, minnətdaram bütün spikerlərə. Mən buradan eşidiləcək səsiniz yoxsa yox? Mən Sokar əməkdaşı olaraq demək istərdim ki, həqiqətən çox gözəl bir forum keçdi. Əslində, mən ikinci panelə dəvətli idim, amma o qədər maraqlı oldu ki, yəni bu forumun ərsiyə gəlməsində əmək keçən hər kəsə təşəkkür edirəm. Mükəmməl bir forum idi. Bizim spikerlərimizə xüsusi minnətdarlığımı bildirirəm. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirik sizə bizə dəyər verib. Üçüncü panelə də qaldığınız üçün bir daha təşəkkürlər və növbəti sual. Yadınıza düşdü?
Aha. Hansı sual seçmək istəyirsiniz? Rəhbərlərin seçimi ilə bağlı sual. Rəhbərlərin seçimi ilə bağlı. Tam sual yadınızdadır mı Əfsanə xanım? Üst səviyyəli rəhbərlərin seçimində istifadə olunan alətlər barədə. Aha. Kim yazmışdı o sualı? Bəlkə sualı oxuyasınız? Üst səviyyədə rəhbər seçərkən biz hansı alətlərdən istifadə etməliyik? Kim yazıb o sualı? Kimsə özündə isə ifşa eləmək istəmir. Gəlin. Alqışlarınızla biraz sürətlə zəhmət olmasa. Gəlin. Gutenberg'dən çay hədiyə olunur sizə. Buyurun, təşəkkür edirik forumumuzda qaldığınız və sual verdiyiniz üçün. Spikerlərimizə nəsə demək istəyirsiniz? Təşəkkür edirsiniz. Oldu, biz də təşəkkür edirik, çox sağ olun. Üçüncü bir hədiyəmiz var, kitab hədiyəmiz olacaq. Üçüncü sual da seçəyi düşünürəm. Məncə, 4 günlük iş qrafikına bağlı. Əla sual, dəqiqətən. Çox aktual sual. Çox aktual sualdır, bəli. Məncə də həmin sualın sahibi kim idi? 4 günlük iş qrafiki ilə bağlı. Artıq Avropada bir çox ölkələr, bildiyimə görə ilk Almaniyaya keçib, düzdürmü? Həmin iş qrafikini. İspanya mı? İslandiya. Nə gözəl. Onlarda həm də hava şəraiti biraz çətindir, yəqin ki, ona görə. O sualı kim yazmışsa, gəlsin. Hediye geliyor. Deyəsə, həmin şəxs gedib. Kimdir, həmin adam çıxsın. Tamam, sonra təqdim eləyərik o zaman. Toğrul bəy sizə yaxınlaşarlar, hədiyəni təqdim eləyərik. Odur ki, hər üç spikerimizə son panelə iştirakə görə, maraqlı çıxışlara görə, həmçində sualları belə maraqlı cavablandırdığınıza görə təşəkkür edirəm. Əfsanə xanım, həmçinin siz də Əfsanə kimi geri dönüş oldu deyilənə görə, çünki siz yenidən iş yerinizə qayıtdınız, odur ki, sizə də uğurlar arzu eləyirik. Və panelin sonunda bir daha mən sizdən xahiş eləyəcəm, panellə bağlı bəlkə masada müzakirə etmək istəyirsinizsə, 5 dəqiqə vaxt verirəm sizə, 5 dəqiqədən sonra isə qiymətləndirməyə keçid ola bilərik. Suallarımızsa bir daha xatırladıram, paneldə olan çıxışlardan ən çox bəyəndiyiniz maraqlı gələn məqamlar hansı oldu? Öyrəndiklərinizi harada və necə tətbiq etməyi düşünürsünüz, odur ki, masada bir-birinizdən bölüşün bunu. Xəqani bəy, mən də bir sual vermişdim, moderatorumuz sağ olsun oxumadı. Əgər biz özümüzlə digərləri ilə müqayisə etməyəcəksə, bəs rəqabət mühitində necə işləyək? Çox yaxşı sualdır. Mən rəqabət anlayışını bu cür görürəm. Rəqabət bizim kimisə keçməyimiz üçün deyil. Rəqabət bizdəki sərhədləri anlamamız üçün. Məsələn, tutaq ki, biz 30 maşında 30 sürətlə gedirik, kimsə gəlir bizim yanımızdan 100-dən keçir. Bizi o rəqabət hissi bizə onu keçməyə sövq eləməməlidir. Rəqabət bizə göstərməlidir ki, bəli, bu yolu 100-dən gedə bilirlər. Sən də nə qədər artıra bilirsənsə artır. Bəlkə səndə heç 100 deyil, 50-dir bu sürət. Amma rəqiblər bizə aynadırlar. Onlar bizim üçün bir aynalıq eləməlidir. Biz onları keçməyə cəhd eləməməliyik. Okeydir, yəni keçmək istəyirsən, keçə bilərsən, amma o bir növ rəqiblər bizim üçün sərhədləri müəyyənləşdirirlər, daha fərqli olduğunu göstərirlər. Potensialımızı müəyyən eləməyə kömək edirlər. Potensialımızı müəyyən bir, biz eyni, belə deyək, meydanda oynayırıq və o bizə göstərir ki, rəqib bizə göstərir ki, bu daha yaxşı necə ola bilər və bunun üçün rəqib qaçılmazdır. Amma bizim onu məhv eləmək üçün, onu udmaq üçün elədiyimiz oyun artıq öz oyunumuz deyil. Aha, anladım. Təşəkkür edirəm bir daha hər dördünüzə. Artıq üçüncü panelimizi də yekunlaşdırmış sayılırıq. Müzakirəmiz davam edəcək. Artıq səhnədən, belə deyək, azadsız bir növ. Amma yenidən biz sizi səhnəyə dəvət eləyəcək, çünki kollektiv bir xatirə şəkli çəkdirəcək. Odur ki, çox uzağa getməyin. Çox sağ olun, çox məmnun oldum. Və sonda isə, bəli, alqışlarınızla.